Tbilisi'de ülkemizin de temsil olunduğu Beynəlxalq Turizm Sərgisi açılıb. Sərgidə ülkemizi 1001 Tur Turizm Şirkəti təmsil edir. Sərgi çərçivəsində təmsilçilərimiz Azərbaycanın regionları, turizm imkanları və potensialı barədə qonaqlara məlumat verib. Onları ölkəmizə dəvət ediblər. Azərbaycan güşəsində xarici qonaqlar paxlava, şəkərbura, şəki halvası, qayısı, çay və digər neymətlərin dadına baxıblar. Sərgi 3 gün davam edəcək.